Gəncədə qida sahəsində fəaliyyət göstərən sahibkarlarla görüş keçirilib. Gəncə ilə yanaşı Samux, Göygöl, Naftalan və ətraf rayonlarda fəaliyyət göstərən sahibkarların da iştirak etdiyi görüşdə əhalinin təhlükəsiz qida məhsulları ilə təmin olunması baxımından son illər bitki və heyvan sağlamlığı sahəsində həyata keçirilən tədbirlərdən, qida sənayesi sektorunda müasir standartların tətbiqindən, ölkəmizin ixrac potensialının genişlənməsində həyata keçirilən islahatların əhəmiyyətindən danışılıb. Bildirilib ki, ixrac əməliyyatları zamanı qida məhsullarının təhlükəsizliyinin təmin olunmasına nəzarət imkanları daha da genişləndirilib. Ət və ət məhsulları, süd və süd məhsulları istehsal edən müəssisələr öz məhsullarının müvafiq baytarlıq sənədlərlə müşahidə olmasını təmin etməlidirlər. Məhsulun qida zənciri boyu heyvan xəstəliklərindən azad olması, o cümlədən təkrar çirklənməklə məruz qalmaqla hər hansı bir zəhərlənmə hallarının baş verməsinin qarşısını almalıdırlar. O cümlədən bitkiçilik müəssisələrinə münasibətdə isə bilirsiniz ki, son dövrlər ixalçı ölkələr bitkiçilik məhsulları ilə bağlı tələbləri sərtləşdirir. Bitkiçilik məhsullarının müvafiq karantin zərərli orqanizmlərdən azad olması ilə bağlı tələblərlə irəli sürüblər. Görüşdə sahibkarları maraqlandıran məsələlər müzakirə olunub. Onların həlli istiqamətində fikir mübadiləsi aparılıb.